bütün dünyada yaşayan təxminən 300 milyon nəfərlik bir ailə. 4,5 milyon kvadrat kilometrlik ərazi. Təxminən 2 trilyon dollarlıq iqtisadi potensial. Türk dünyası. Güc birlikdədir. Birlikdə olduqca daha da güclənir və tərəqqi edirik. Və tarix boyu biz həmişə ruhən bir olmuşuq. Orta Asiyadakı qədim yurdumuzda kök salmış, yer kürəsinin dörd bir tərəfinə, Qafqazdan Anadoluya və Avropaya yayılmış bir ulu xalqın qollarıyıq. Əbədi qardaşlıq bağımızın müasir təcəssümü Türk Şurasıdır. 1992-ci ildə ilk addım atıldı. 2009-cu ildə Naxçıvan zirvə görüşündə qısaca olaraq Türk Şurası adlandırılan Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının çətiri altında münasibətlərimiz güclü bir institusional xarakter qazandı. Hal-hazırda Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkiyə və Özbəkistan Şuranın üzvləri və Macaristan da müşahidəçi dövlətidir. Türk Şurası İstanbulda yerləşən katiblik və Budapeştdə yerləşən Avropa ofisi ilə üzv və müşahidəçi dövlətlər arasında iqtisadiyyatdan nəqliyyata, təhsildən gəncliyə və idmandan sağlamlığa qədər 20-dən çox fərqli sahədə çox şaxəli əməkdaşlığı təmin edir. Türk Şurası, Türk Ticarət və Sənaye Palatası, Türk İnvestisiya Fondu, Transxəzər Nəqliyyat Dəhlizi, Qardaş Limanlar Prosesi, Səhiyyə Elm Qrupu, Səhiyyə Koordinasiya Komitəsi, Təchizat Zənciri Qrupu, Orxun Prosesi, Müasir İpək Yolu Birgə Tur Paketi Layihəsi, Beynəlxalq Gənclik Düşərgələri, Gənclik Festivalları, Universitet İdman Oyunları və Türk Şurası Gənclər Platforması da daxil olmaqla müxtəlif layihələr və təşəbbüslərlə üzvlərinin rifahı üçün konkret addımlar atmaqdadır. Şuranın bütün layihələri üzv dövlətlərdə və dünyada sülhün və sabitliyin təşviqinə və sosial-iqtisadi inkişafın artırılmasına yönəlib. İlk 10 illiyini böyük uğurlarla başa vuran Türk Şurası, Türk Dünyası Baxışı 2040 ilə üzvlər arasında yeni bir dərinləşən əməkdaşlıq dövrünə qədəm qoyur. Türk Şurası, birləşmiş gücümüzün və sarsılmaz həmrəliyimizin simvolıdır.